Bolşevik və SSR hakimiyyəti dövrü Azərbaycan xalqının başına gələn faciələrlə yaddaşlara həkk olundu. Şərqdə ilk demokratik respublika olan Azərbaycan Xalq Cumhuriyyətinin süqutundan sonra Sovet İmperiyası dönəmində xalqımız saysız mənəvi baskılara, qətil qarətlərə məruz qaldı. Milli düşüncəmizin mümkün qədər inkişaf etməməsi üçün imperiya bütün yollar əl atdı. Azərbaycanda Cümhuriyyət dövründə qazanılan bütün uğurlara 1920-ci ildə Sovet işğalının ilk günlərində son verildi. Azərbaycan xalqının başına olmazın faciələr gətirildi. Dövlət bayrağından tutmuş dövlət himninə qədər hər şeyə qadağalar qoyulmağa başlanıldı. Cümhuriyyət generallarının əksəriyyəti güllələndi. Azərbaycan ziyalıları kütləvi olaraq repressiyalara məruz qaldı. Bəzisinin yerindəcə həyatına son qoyuldu. Bir çoxu isə geri dönüşü olmayan həbs düşərgələrinə göndərildi. 1920-ci illərin sonu 1930-cu illərin əvvəllərində kütləvi həbslərin, 1937-1938-ci illərdə repressiyaların həyata keçirilməsi Sovet hakimiyyətinin Azərbaycan xalqının milli mənəvi sərvətlərinə, mədəniyyətinə, adət-ənənələrinə, xüsusilə də ədəbiyyatına vurduğu ən ağır güclü zərbə idi. 50-ci illərin sonu 60-cı illərdə sanki bir durğunluq dövrü yaşanmışdı. Bu durğunluq dövrünün səbəbi məhz repressiyalar dövründə Azərbaycanın elm, mədəniyyət xadimlərinin məhv edilməsi idi. Azərbaycanın məşhur Kəngərli tayfasının son generalı olan Cəmşid xan Naxçıvanski 1938-ci ildə məhz repressiya nəticəsində güllələndi. Bu cür hadisələr əlbəttə ki, o dövrün Sovet Rusiyasının və onun himayəsinə sığınan erməni əsilli daşnakların qorxusundan xəbər verir. 1930-cu illərin amansız repressiyaları Əhməd Cavad, Hüseyin Cavid, Mikail Müşfiq kimi görkəmli şəxsləri də öz qurbanına çevirdi. Bolşeviklərin və SSR-nin hakimiyyəti dövründə Azərbaycana qarşı həyata keçirilən növbəti haqsızlıq tarixi ərazimiz olan Zəngəzur torpağının iki hissəyə bölünməsi oldu. İndiki Ermənistan adlanan torpaqlarda yaşayan azərbaycanlılar dədə-baba yurdlarından qovuldular. Kütləvi terrora məruz qalan azərbaycanlılar Zəngəzuru tərk edəndən sonra burada onlara məxsus yüzlərlə tarixi, maddi mədəniyyət abidələri ermənilər tərəfindən dağıdılaraq məhv edildi. Sovet Rusiyasının diktəsi ilə bu torpaqlarımız, eləcə də Zəngəzur ərazisi Ermənistana Qərbi Zəngəzur adı ilə ilhaq edilmişdi. Xaricdən ermənilər cəlb olundu və bu ərazi torpaqlarımızda məskunlaşdırıldı. Məhz Sovet Rusiyasının köməyi ilə. Bugün beynəlxalq siyasətdə regionun tarixində mühüm rol oynayan Zəngəzur dəhlizinin açılması üçün əslində ilk maniyə, ilk belə deyək ki, faciəli hadisə məhz həmin 1929-cu ildə Meğri rayonunun Ermənistan SSR-in tərkibində yaradılması ilə oldu. 1991-ci ildə SSR adlanan nəhəng imperiyanın süqut etməsi ilə Azərbaycan dövlət müstəqilliyini bərpa edərək özünü cümhuriyyətin siyasi varisi elan etdi. Hazırda dünyanın ən nüfuzlu beynəlxalq təşkilatlarının bərabər hüquqlu üzvü olan Azərbaycan, sülhsevər siyasəti ilə nüfuz qazanmağı bacaran aparıcı ölkələr sırasındadır. Ülkər Əliyeva, Ələkbər Baxşıyev, Şəlalə Şirinova, ATV Xəbər.